Deməli, 60 dəfə fayl menyusu, home, insert, design və transitiona baxdıq. Drawland tabına baxmadıq, çünki burada demək olar ki, yeni əmrlər yoxdur. Ona görə də əgər ehtiyac olsa, axırda yaxın, yəni bu barədə yenə danışacağıq. Bugünkü əsas işimiz nədan ibarətdir? Animation, slideshow, record, review və view tabları. Deməli, elə animationdan yolumuza davam edirik. Animationla transitionun fərqi nədir? Transition slaydlara keçid effektlərinin verilməsidir. Ə, yazı gəlsə ümidlə məni o ə, transition lent tabının içərisində heç vaxt animasiya sözünü işlətmədim çünki bu qarışır animation lent tabının içərisində daha çox animasiyalar var ona görə. Keçid desə daha düzgün olar. Keçid effektləri hansılar idi? Başlıqları yadımıza salaq. Subtle, exciting, dynamic content. Bu gün isə animation lent tabına baxacağıq. Animation lent tabla transitiondan fərqi odur ki, transitionda verdiyimiz keçid effekti slayda bütövlükdə tətbiq olunursa, ə, bizdə animationda isə Nə slaydın özünə yox, içindəki obyektlərə biz tətbiq edirik həmin qrafik ə, animasiya effektlərini. Deməli animasiya effektlərimizin sayı bir az çoxdur. Yəni orada 3 dənə idisə, burada keş effektlərinin sayından daha çoxdur. Entrance giriş effekti, bax məsələn burada bir dənəsini mən giriş effekti verirəm. Fly in uçub gəlsin. Ə, digər ə, effektimiz ə, emphasisdir. Bu ə, deməli adlanır vurğu effekti. Bax belə bir vurğulaya bilərik onu digərə çıxışdır. Necə ki uçub gəlirsə elə də uçub getmə verə bilərəm. Formada çıxış effekti. Və nəhayət motion pass var. Yəni müəyyən istiqamətlər üzrə hərəkət elə və bu istiqamətləri də burada bizə təklif eləyib. Bu istiqamətlərdən də istifadə eləyə bilərik və yaxud burada var custom pass. Yəni özümüzün təklif elədiyimiz, təyin elədiyimiz istiqamətlər üzrə hərəkət. Bu da necədir? istiqaməti vermək üçün bizə şərait yaradır. Biz də belə bu şəkildə istiqamətimizi veririk və təsdiqləyirik. Və o bizim dediyimiz istiqamət üzrə hərəkət eləyir. Nə belə bir maraqlı məqamdır. İndi hamısında mən giriş effekti verəcəm ki, tam hər şeyi başa düşə bilək. Buna belə bir effekt verirəm. Bu birinə belə bir split effekti verirəm. Bu daşı elə qoyacağı yerində qalsın. Deməli əmrlə keçid effektlərimizin başlıqlarını bir də təkrarlayım. Entrance, emphasis, exit, bir də motion path. Sol tərəfdə gördüyümüz düymə ilə transition-da gördüyümüz düyməyə oxşayır. Elə təyinatı da aşağı-yuxarı eynidir. Bu slaydlara verilmiş keçid effektinə ön baxış idisə, animation-dakı da verilmiş içəridəki obyektlərə verilmiş animasiya effektinə ön baxış deməkdir. Yəni bu formada bu buların sırasında dəyişdirim. Aha. Bir də var burada effect options. Yəni tətbiq olunmuş keçid effektinin, animasiya effektinin istiqamətini dəyişdirmək üçündür. Bu aşağıdan yuxarı uçub gəlirdisə, indi biz istiqaməti dəyişirik. Dedi ki, sağ aşağı küncdən uçub gəlsin. Və belə bir formada və yaxud dəyişirik, dedik ki, e, yuxarıdan uçub aşağı düşsün. Bu formada bu istiqaməti dəyişirik, amma yəni, mahiyyət etibarilə yenə də uçmaq öz yerindədir. Və hətta belə dəyişə bilərik. Deməli, keçirik indi digər məsələyə. Add animationa. Ada animation-ın təyinatı bir slayt obyektinə birdən artıq keçid effektinin, animasiya effektinin tətbiq olunmasıdır. İndi biraz bu məsələni aydınlaşdırmaq üçün transitiona daxil oluram. Ki versən 3 nömrəli slayda belə bir keçid effekti verirəm. Cover. Görsən? Hə? İndi dəyişirəm belə bir follower verirəm. Ki versən mə. Bir dənəsini tətbiq edən kimi əvvəlki yoxa çıxır. Yəni eyni anda slayda birdən artıq keçid effekti vermək olmaz. Bunu demək istirəm əslində. Amma, ə, deməli animationda isə slayd obyektinə birdən artıq keçid effekti vermək olar. Bunun birinci keçid effekti nədir? Uçub gəlməkdir, düzdür? Sağ yuxarı küncdən uçub gəlir. İndi mən bunu seçirəm add animation əmri ilə ona birdən artıq, yəni növbəti bir dənəsini tətbiq edirəm. Növbəti biri nə olsun? Məsələn zoom olsun. Yəni peyda olsun, uzaqdan gəlsin, peyda olsun. İndi fikirlərsən, bunun sol tərəfində yazılıb ki, 1 və 4. Yəni buna tətbiq olunacaq animasiya effektləri 1-ci və 4-cüdür. Yəni bununla başlayacaq, elə bununla da qutaracaq. Gəl ən baxış eləyə bilənə 1, 2, 3 və 4. E, bu sol tərəfdəki 4 işarəsinə toxunandan sonra, onu seçəndən sonra ən sağda burada bölm var. Reorder animation, yəni animasiyaların tətbiq olunma ardıcıllığını dəyişdirmək. Mən istəyirəm ki, 1 4 yox, 1 2 olsun. Yəni hər iki animasiya ardıcıl şəkildə bura tətbiq olunsun əgər versən 1-2 elədim bunu. Move earlier var, move later var da bu formada. Və preview eləyəndən sonra fikir versən, ikisi də ardıcıl şəkildə ona tətbiq olunur. Yəni bir slayd obyektinə bu düymənin köməyi ilə həqiqətən biz birdən artıq keçid effekti verə bilərik. Hətta yəni yenə də verə bilərik. Bu bir limit qoyulmuyor. Bu, bu bu şəkildə. Ondan əlavə bunu indi qaydasını qoyaq yenə yəni əvvəlki vəziyyətinə. Ondan əlavə bizim nəyimiz var? Animation pane, yəni animasiya paneli. Bu panel də önəmli panellərdən biridir. Bunun köməyi ilə biz nə edə bilərik? Sağ tərəfdə panel açılır. Panelin köməyi ilə o ə, bayaq dediyiniz reorder animation, yəni ardıcıllığın dəyişdirilməsi eyni zamanda buradan da mümkündür. Kub var bizdə. Neçənci? 3-cüdür də. 3-cü icra olunacaq hərəkət var burada. Biz onu belə seçirik, maus sol düyməsini sıxılı saxlayıb gətiririk 1-ə. Deməli indi 1-ci kub nəmaş olunacaq, sonra digərləri nəmaş olunacaq. Deməli bu bölümdən yer dəyişməni eləmək mümkündür. Əlavə olaraq bu düyməni vurub yenə yəni, ön baxış eləmək də olar. O məsələyə, yəni, SST-imizə tək-tək ön baxış da eləyə bilərik bu formada. Ondan əlavə, e, deməli, burada balaca bir ox işarəsi var bütün qeyfiyyətlərin yanında. E, və ikincisi daha çox sürətli olur dediy onu eləmək istəyirəm. Üzərində mausun sol, dü sol düyməsi ilə vuranda belə bir pəncərə çıxır ortalığa, kontekstual menyu çıxır ortalığa. Bu e, bölmədən həm tətbiq olunmuş o animasiya effektini silmək olar. Həm də burada başqa şeylər də var. Bunlarda ayrı yerlərdə toxunacaqdı. Əsas diqqətimi yönəltmək istəyirəm sizə burada timing bölməsinə. Timing bölməsində bizi nə gözləyir? Slaydın başladılma forması, bu yuxarıda da var, ona toxunacağam. Əsas diqqət eliy nəyə burada? və delay da burada var, ondan da danışacağam. Amma duration burada yoxdur. Yəni duration varsa da bu sözlər burada yoxdur. Testdə düşür. Slayd obyektinə tətbiq olunmuş animasiya effektlərinin o tətbiq olunma sürətləri, müddətləri hansılardır? Yəni burada saniyələri əzbərləməyə ehtiyac yoxdur, amma qabağındakı sözləri əzbərləməyə ehtiyac var, izahları əzbərləməyə ehtiyac var. Very fast, fast, medium, slow, very slow, extra slow. Yəni slayd Çox yavaş da gələ bilər. Extremly slow yenədir. 2010 versiyasında bu yox idi. Nədir ki ver? Çox yavaş, yavaş 20 saniyə ərzində tətbiq olunma baş verir. Hələ gəlib çatmayıb ortasına gördüyünüz kimi. Ayda da deməli bu düymənin təyinatı, yəni bu əmrinin təyinatı nə oldu? Slayda tətbiq olunmuş, slaydın içindəki o qrafik obyekt tətbiq olunmuş animasiya effektinin tətbiq olunma müddətidir. Biz də bunu elə 2 saniyə qoyaq, medium qoyaq ki, normal olsun. Digər əmrlər var burada. Digər əmrlərə isə başqa yerlərdə yenə də toxunacağıq. Animasiya paneli bağlayıram, keçirəm triggerə. Trigger, trigger slayt obyektlərinin xüsusi başladılmasıdır. Fikirsə yazırıq set a special start condition for an animation. Yəni animasiyaların xüsusi başladılma formasıdır. İndi biz 2 nömrəli e, qrafik obyektə, həndəsi fiqura toxunuruq, onu trigger kimi təyin edirik ki, Ə, bu ə, qrafik obyekt yalnız kuba toxunarkən görsənisə, başqa heç bir halda görsənməsin. Bax, fiqur indi biz keçirək nümayiş rejiminə. Bu şəkildə bir dəfə məlumat olsun, sol düyməsini sıxıram, birincisi gəlir, sonra ikincisi gəlir. Növbəti dəfə toxunarkən artıq növbəti slayda keçid baş verir. Halbuki biz o fiquru görə bilmədik. Fiquru görmək üçün nə etməliyik? Bax, bu kubun üzərinə mausun sol düyməsini bir dəfə sıxmalıyıq bu xüsusi başladılma forması deməkdir. Aytdım da, yəni əgər biz ona toxunmasaq onu göstərməyəcək. Trigger xüsusi başladılma deməkdir. E, davam edək biz digər məsələ ilə. Animation Painter, bu da çox önəmli məqamdır. Bilirsiniz, bax bir e, balaca keçmişə qayıtsaq, Home lent tabında bu əmrimiz var. Özdə bütün ofis proqramlarında var bu. Format Painter demişdi ki, birinin yazı effektini, yəni bir mətn fraqmentinin yazı effektini digərinə tətbiq edir. Format Painter. Eyni zamanda bu əmirdə oxşar əmirdir. Birinin, yəni bir qrafik obyektin animasiya effektini, kəsil effektini digər birinə tətbiq edir, şamil edir deməkdir. İndi bizə bu birincisinin effektlərizə də utub gəlir də sağ yuxarı küncdən, düzdür? İkincisidə ki belə split formasındadır. Biz istəyirik ki, bunun animasiya effekti, yəni birincinin animasiya effekti kopyalansın və tətbiq olunsun buna. Şəkil versən, artıq hər ikisi eyni formadadır. Deməli, Animation Painter nə oldu? bir qrafik obyektə, bir slayd obyektinə tətbiq olunmuş animasiya effektini digərinə tətbiq edir. Əla. Şamil edir desən daha düzgün olar. Bu da bizim bu bölməmiz. Keçəri digər məsələ timingland qruppasına. Diqqət eləyirsənsə, transitionda da timingland qrupu var idi, animationda da vardı və ev tapşırığında suallar var. Kəsib bu hissəni deyib ki, bu hansı land tabına aidd? Sən orada qarışdıra bilərsən ki, bu hansı timingdə görəsən? Transitionda yoxsa animationda? Yadda saxlamaq üçün sənə deyirəm, hansı ki ə delay, yəni ləngimə əmri varsa, demək ki, o animationdur. Düzdür, burada animation sözü yazılır, amma bəzi hallarda kəsilirlər bunun məğanın bir hissəsini, yəni bu hissəni vermirlər, buranı verirlər. O zaman vəziyyətdən çıxmaq üçün yada saxla ki, reorder animation yeri olsa, onsuz da bu animasiyaların tabıdır. Amma delay mütləq olmalıdır. Nə edək kəsilərlər bu delay-i hesabləmədilər. Delay bir nə demə ləngimə deməyidi. Amma indi o barədə danışıram ləngimə nə olan şeydir, amma fərqi demək istəyirəm sizə. Deməli, xüsusi başladılmadan əlavə bir də o slayt effektlərinin slayd obyektlərinin başladılma forması var. Necə başladılə bilər? Başladılması üçün auto previous, burada vis previous var. Auto previous nə deməkdir? Previous ön, ondan öncəki deməkdir. Avto da sonra deməkdir. Yəni o kubdan əvvəlki hansıdır? 2 nömrəli, düzdür? O nümayiş olunarkən ikincidən e, sonra nümayiş olunacaq. Yəni ikinci nümayiş olunacaq. Sonra o yəni çox qısa bir fasilədən sonra o da nümayiş olunacaq. Bir də var viz preview, yəni özündən əvvəlcə ilə eyni anda nümayiş olunsun. Bir də 10 klik də yəni gözləyirik mən toxunum sonra nümayiş elətdirsin. Həmişə standart halda 10 kliklə olur. Mən indi bunu viz preview eləyirəm. Birinci, hə, viz preview elədim, sonra after preview göstərəcəm. İndi bax. Biz başlamışıq nümayişə. Ki versən bir dəfə mausun sol düyməsini və ya ki klaviaturadan aşağı düyməsini vururam ki, yəni başlasın da. 1. İndi bax ikincisini vururam. İkisi eyni anda demək olar tətbiq olunudu. Nəyə görə o birisi biraz gec gəldi? Çünki onun animasiya effekti fərqlidir də. Yəni o tətbiq olana qədər o göstərmir. Bu bir ikinci məqamı da göstərim sizə. Vis previous-u göstərmişdik. Auto previous-u da göstərim sizə. Auto previous necə olur? Qaytaram bunu dala da həm. Auto previous özündən əvvəlkindən sonra nümayiş etdir deməkdir. İndi bax buna. Yenə? Yenədə 1 çi. Çi versən birinci bu dəfə birinci gəldi, yəni ortadakı qrafik abret gəldi, sonra sağdakı gəldi. Amma və halbuki onlar eyni anda gəlmişdilər. Yəni başladılma formasıdır. Yəni sənə bunu praktikasını soruşmayaclar, amma mən yenə də sənə göstərərəm ki, biləsən, proses bundan ibarətdir. Yəni quru əzbər olmasın da Duration adı mədədi. O slayd obyektlərinə biz animasiya effektləri verməmişik. O animasiya məsələn bu çox sürətli uçub gəlir. Mən ondan elə bir şey bir növ zövq ala bilmirəm də. Baxıb görə bilməm necə uçdu. Hə uçmağından zövq alınması üçün burada duration bölməsinə daxil olub vaxtı artırıram və gördüyünüz kimi artıq o çox incə və ehmalla uçur. Aydındır? Yəni slayd obyektinə tətbiq olunmuş keçid effektinin tətbiq olunma müddəti də deyə bilərsən. Delay isə ləngimədir. Məsələn mən deyirəm ki Bu tətbiq olunub bitəndən sonra ikinci qrafik obyektimiz ləngisin, müəyyən bir saniyə ləngisin. 3 saniyə ləngisin. İndi baxıb özetə. Preview. Baxıb ver. Birincisi nümayiş olunur, bitir. İndi biz gözləyirik, 3 saniyə vaxt keçəcək, sonra digəri gəlib nümayiş olunacaq, sonra digəri nümayiş olunacaq. Ayındır 3-cü, yəni tez nümayiş olunur. Çünki ona ləngimə verməmişdik, amma ikincisinə vermişdik. Delay bax belə bir ləngimədir. Bir də ki, bayaq baxdıq da reorder animation, yəni slaydların tətbiq olunma ardıcıllığı, özü-özünə slayd obyektlərinin nümayiş olunma ardıcıllığı. Sən versən 2-dir bu, qaldırıram onu 1 eləyirəm. İndi nümayiş olunan zaman birinci ortadakı nümayiş olunur. Sonra o ləngimə vermişəm də 3 saniyə gözləyirik. Birinci, sonra digəri, ən axırda da digəri görsənir. Ayındır, yəni bu bölmədən o animasiyaların tətbiq olunma ardıcılığında yadan çıxartmaq olmaz. Və salam, animation lent tabında daha bizə lazım ola biləcək demədiyimiz, demək olar ki, heç nə qalmadı. Ona görə hətta biz bunu burdan slaydı bütövlükdə silirik. Keçirik slide show lent tabına. Bu da önəmli tablardan biridir. Əlbəttə animationla slide show əsas önəmlidir. Record to review də var idi. Bunları biz əslində real həyat, yəni çox test-test keçmişik də, onlar bizə çox rahat gələcək. Ona görə də slide showda fürs ilə diqqət olun ki, testlərdə problem yaşamayasınız. 1-ci Deməli bizdə bölüm düz istəyəm. Hə. 1-ci bölüm Start Slide Show lent qrupu. Ümumiyyətlə yadınızda saxlayın ki, Slide Show lent tabına öyrənərkən onun lent qruplarına da diqqət eləmək lazımdır. Çünki çox tez-tez hallarda Slide Show-un misalən kəsirdir ki, hansı lent qrupuna aiddidir. Bunu insertdə də eləyir çox vaxt. Animation-da və Transition-da çox eləməsə də, amma Slide Show-da insertdə çox vaxt eləyir. Ona diqqət eləmək lazımdır. İki nərə lent qrupumuz var. Start Slide Show, Setup. Bir də Monitors. İndi bu barədə danışmalıyıq. Start slaydı nə deməkdir? Yəni slaydın başladılması forması var. Birincisi from beginning-dir. Yəni nümayiş başladılsın lap birinci slayddan. Klaviatura qısayolu F5 düyməsidir. Çevirsənizsə nümayiş başlandı lap birinci slayddan. Bu 1. İkincisi from current slide. Yəni kursoru dayandığı səhifədən, yəni hal-hazırda cari səhifədən başlasın. Çevir. Bu da Shift F5-dir. Cari səhifədən başlayır nümayiş olunmağa. Bu da bu şəkildə. Ə, e, bunların şəkillərinə diqqət eləyin xüsusilə. Bəzən görürsən, altan from beginning sözünü vermir. Dəyil ki, klavyaturadan F5 düyməsinə müvafiq olan, başdan başlayaraq nümayiş etdirmək əmri hansı piktogramı göstərir. Onu bilməlisən, yəni şəkillərə diqqətli ol. Custom slide nə deməkdir bəs? Yəni fərdi e, nümayişdir bu. Bizim slaytlarımızın sayı 13 dənədir burada hal-hazırda. İndi biz bunların bəzilərini adlandıraq ki, məsələni tamamlaya bilək. Məsələn, biz daxil oluruq Əla bir dənə təzə foto albom əlavə edəyik. Bura toxunmayaq. Fileslash disk bölməsinə gedirik. Bir foto albom əlavə edirik özümüzdə olan şəkillərdən. Bəs tənzə. Bir dənə də gecə yazısı, fermə hə, məsəl edirik. Ha, indi create əmri ilə bir foto albom yaradırı. Bu bilirsiniz ki, əlavə bir prezentasiya yaratmaq deməkdir. Deməyəllər ki, İndi biz yavaş-yavaş bu şəkilləri adlandıraq, bəzilərində lazım olanları. İkincisi bizdə nə idi? Ailə savaşıları, düzdür? İndi biz daxil oluruq e, layout bölməsinə. Burada adlandırmaq üçün bölmə var da bu maketdə. Title. Adlandırram bunu. Yazıram bura ailə savaşıları. Yazdıq. Daha əlavə heç nə ehtiyac yoxdur. Bunu onsuz da bizə başqa bir məqsəd üçün lazımdır. Yəni bunu formatlaşdırmaq o qədər də fikirləşmirik. Buna dedim bir şey, ferma demişdik, düzdür? İndi daxil oluruq bura, buna adını qoyuruq ferma. Digərini də adlandıraq, məsələ qutarsın. Gün batımı dedik buna da. Salam. İndi artıq bizim adlandırılmış slaytlarımız var. Daxil oluruq slayt daha çox yəni hələ slaydın tipləridir, də. İndi gətiririk hara? Slayd show-a və custom slayd show-a daxil oluruq. Custom show-da new bölməsindən daxil oluruq və bizə bütün slaydların siyahısını göstərir. Biz hansı slaydların nümayiş olmasını istəyirsə, onları seçirik. Ferma və günbatımı seçdik. Ədəm ilə onları əlavə elədik. Və bizə belə bir günlərin bir günün sual düşür. Deyir ki, ekrandakı pəncərəyə baxaraq slaydların daha, daha doğrusu Slaydların hansı ardıcıllıqla nümayiş olunacağını zəhmət olmasa deyirik mənə. Denə. Deyə bilərsən necə? Hansı ardıcıllıqla nümayiş olunacaq? Baxırsan sol tərəfə. Ays savaşları neçənci idi sol tərəfdə? 2 idi, düzdür? Deməli slaydların ardıcıllığı belə olacaq. Gəl bir dənə kəsin bu hissəni, belə deyim də sənə, əyani göstərəm. Bax. Bə, Bəli, təşəkkürlər Səid müəllim. 2. Nəyə görə 2? Çünki bu Ays savaşları ikincidir. Fermat 5-incidir. Virgül 5 verirsən də qaldı ki gün batımı da yeddinci olduğu üçün bu şəkildə verirsən. Cavablardan da bunu seçirsən ki ardıcıllıq bu formada olacaq. Yəni ay savaşların yanında sol tərəfində bir yazılmasın. Biz bütün heç bir ələmi yoxdur. Biz baxırıq ki orijinalda ne çəncidir o. Aydan da yaddan çıxartmaq önəmli məqamlardan biridir. Və konsuldan burdan çıxırıq. Elə bu foto albomu da yadda saxlamayaraq çıxırıq burdan. Artıq bizim ondan işimiz yoxdur. Setup Slide Show. Burada çoxlu maraqlı əmrlər var. Ən önəmli əmrlər elə burada yerləşir. Setup Slide Show bölməsi slide show-un nümayiş olunmasına çox fərqləndirə bilər bu bölmədən. Burada əmrlərimiz var. Əmrləri bir-bir yaxınlaşdırmaq istəyirəm sizin üçün. Çünki önəmli məsələdir. Present by Speaker, yəni sözbihi danışan deməkdir də tərcümədə məncə danışan rejimdə göstər. Danışan rejimində göstərməyin nə kimi bir üstünlüyü var? Bu rejimdə əgər biz göstəririksə nümayişi, indi okey deməsəyəm, əyani də göstərəm sizə. Və biz başlayırıq nümayiş etdirməyə. Nümayiş etdirən zaman bizim lazım olsa lazerimiz də aktivləşə bilər. Lazım olsa qələmimiz də aktivləşə bilər. Hətta lazım olsa slaydın üzərində vurğu effekti verməyin highlighterimiz də aktivləşə bilər. Yəni bu rejim istifadəçi ki, hansı ki nümayiş etdirir, nümayiş etdirən mühazirəçi deyə bilərik də buna. Mühazirəçi burada slaydı hər bir halda həm idarə edə bilər, həm də üzərinə qrafik təsvirlər əlavə edə bilər. Bu elə bir rejimlə. Növbəti rejimmiz isə ikinci rejimmiz browse by an individual. İndividual nə deməkdir? Yəni Bu zaman bizim yuxarıdakı başlıq sətirimiz və aşağıdakı vəziyyət sətirimizdən taskbarımız görsənir. Bir növ elə bir ki, reading view rejimində oxuyursan və bu zaman istifadəçi nə kimi bir şeylər eləyə bilər, onu sizə göstərmək istəyirəm. İndi mən nümayiş rejinə başlayıram ki, versənsə tam ekran boyu nümayiş olunur, belə olunmur. Bunun başlıq sətri də qalır, eyni zamanda vəziyyət sətri də və vəziyyət sətrində də biz nə görə bilərik? qələm filan görmürük. Sadəcə olaraq bir slayddan digər slayda keçmək üçün düymələr görürük, görünüş rejimlərini dəyişdirmək üçün düymələr görürük. Hə bir də nə əlavə nə görə bilərik? Kontrol düyməsi ilə mausun sol düyməsini basılı saxlayıb eyni zamanda da heç birini buraxa bilmədən lazeri aktivləşdirib nümayiş etdirə bilərik. Yəni ki, o diqqət mərkəzinə çatdırmaq üçün. Bu formada başqa da eləyə biləcəyimiz bir şey yoxdur. Üçüncü isə köşk rejimidir. Köşk rejimi nə deməkdir? Köç rejimində elə bil ki bir e, speaker rejiminə oxşuyur. Sadəcə olaraq bu rejimdə mühazirəçi heç bir əlavə e, mausla bir şeylər eləyə bilmir. Yəni e, keçid eləsin birindən o birisinə, mausla üzərində qələm aktivləşdirsin, nəsə, heç bir şey. Mausum artıq deaktivdir mənim ə bu rejiminə heçnə istifadə eləyiblər. Sabahları sənin slaydını səndən başqa kimsə nümayiş etdirəcək sənin üçün. Amma sən ona güvənmirsənsə də desən ki, bəzən bəlkə tez sürətli keçirtdi və yaxud sürətsiz, və yaxud heç yoxdur. Yəni heç bir əlavə təsirlərin olmaması üçün kök rejiminə qoyursan. Bəs deyə bilərsən ki, kim çevirəcək bunu sənin üçün? Onda bir azdan öyrənəcəksik ki, bir slayda öncədən təyin olunmuş vaxt təyin eləyə bilərik ki, o öz-özündən keçsin. Amma ona heç kəs toxuna bilməsin. Yəni klaviatura gəlib kimsə hər hansı bir düyməni vuranda heç bir halda dəyişiklik baş verməsin aydanda. Bəli. Bəli, bəli, heç bir əlavə lent abda yoxdur. Yalnız bir dənə düymə işləyir, o da esc düyməsidir. O da rejimləndən çıxmaq üçün əlbəttə bizə lazımdır. O zaman da bizim zumumuz bir də bir balaca <laughs> mənaçlı törədir. Ev yox, onu da qoydu qaydasına. Hə. Bu məsələdə bu şəkildə e, indi qaydalaram deyən əvvəlki vəziyyətinə digər əmrlərimizlə danışırıq, əmrlər barəsində danışırıq. E, digər əmrimizin birincisi nədir? Loop continuously until esc. Nə deməkdir? Yəni əgər biz bu düyməni aktivləşdirərsə, bu əmri aktivləşdirərsə, slaydin bitməsindən sonra qara ekran gəlməyəcək. Slayd bir də başlayacaq nümayişə, bir də başlaya nəümayişə. Yəni ta ki esc düyməsini vurana qədər bu baş verəcək. Məsəl üçün biz bu əmri aktivləşdirməmişdən qabaq gəlirik çatırıq bu 11 nömrəli slayda və on, ə, biz nümayişə başlayırıq burdan. Yəni dayandığımız yerdən başlayırıq. Yəni maus sol düyməsini vura-vura və -vura, ya da ki ox düyməsi ilə hərəkət düymələrinin keçir axıra və axırıncı slayt ki bu deyil transition lent tabı bir dəfə də mausun sol düyməsini vurandan sonra növ, artıq ekran qaralır. Halbuki bu qaralmamalı idi. Nə üçün qaralmamalı idi? Çünki bunu aktivləşdirməmişəm. Deyə dayanır da bu. İndi mən bu əmri aktivləşdirirəm, yəni davamlılığını təmin edirəm və gedirəm yenə sonuncu slaydımıza. Və bundan sonra artıq yenə başlayır başdan nümayiş olunmağa. Bitmir də elə beləcə. Bitir, bir də təzədən başlayır. Və indi gedirəm yenə axıra, yenə transitiona gələcəm design transition yenə başlanacaq sizə ver. Axırıncı slaydımız bu deyildi. Yenə də başlayır başlanmağa. Ta ki mən escape düyməsinə vurana qədər bu davam eləyəcək. Escape düyməsi vurulandan sonra rejimdən çıxdım və onun davam olunması, davam etməsi dayandı. Bu əmrin təyinatı budur sona var. Show visitor narration. Narration nə deməydi? Səs effektləri bəzən tətbiq edirik. Səsələr yazırıq bəzən prezentasiyanın üstünə. Nümayiş zamanı bu səslərin nəzərə alınmamasıdır. Deməli səslərin silinməsi üçün hardan əlavə eləyə bilərik səsləri? Bir ə, insert lent abına əlavə eləyə bilərik. Bir də ki transition lent abından alğış səsləri filan keçid effektləri zamanı səslər istifadə edə bilirik. Düzdür? Bu düymə passivləşəndən sonra biz onun nümayiş zamanı göstərilməsini təmin etmirik. Yəni belə deyək də, müvəqqəti olaraq onu deaktiv edir, testdə də qabağınıza çıxır. Əgər desək ki, səs effektlərinin müvəqqəti olaraq deaktiv edilməsi, sən bunu seçməlisən və yoxsa səs effektlərinin ümiyyətlə slaydda tətbiq olunmuş səs effektlərinin ümiyyətlə silinməsi, o zaman sən transitiona getməlisən. Adında Ədində... Da növbətəmrimiz Showbizot Animation'dır. Slaydların içərisində tətbiq olunmuş o qrafik obyektlər var da, qrafik obyektlərə daha doğrusu tətbiq olunmuş animasiya effektlərini deaktiv etməkdir. Yəni gəl bunu bir dənə əyani də baxaq. İlkincə hələ ki heç bir şey eləmirəm. Bu slaydın içərisinə qrafik obyektlər əlavə edirəm. Slayda obyektlər əlavə edirəm belə desək düzün olar. Bir slayd obyekt olsun bu. Bir də rəngini də redakt eləyək. Bir də belə bir rəngi e, deməli qrafik obyekt olsun. Ki versənsə bunların hər ikisi artıq ayrı-ayrı qrafik e, obyektlərdir və biz animation lent tabından belə bir fly in buna tətbiq edirik, bu birsinə də məsələn zoom tətbiq elədik. Gördüyünüz kimi hər ikisinin animasiya effektləri var. Nə edirik? Gedirik slide showa, setup slide showdan show without animation, yəni e, animasiyalar nəzərə alınmadan nümayiş etdir. Və bu formada. Və indi bax Burdan biz nümayiş rejimə keçən kimi, fikirlə şey keçirəm bu birisə, bura keçən kimi bunlar elə olduğu kimi görsənər. Halbuki onlar nümayiş edilməli idi, gəlməli idi. Yəni biri aşağıdan yuxarı uçub gəlməli idi, o birisə zoom olmalı idi. Halbuki indi onların heç biri olmur. Yəni bu əmrimizin də təyinatı budur. Sonra var burada disable hardware graphic acceleration. Bu nə deməkdir? Bunu əsl reallıqda biz heç bir faydasını görə bilmirik. Sadəcə olaraq nə üçün qoyublar? Əgər bizim kompüterimizin texniki göstəriciləri, xüsusilə video kartımız zəifdirsə, onu ə, bu əmri pass aktivləşdirməyin ona elə bir ki bir növ gücə salmırıq da. Yəni kompüterin o ə, belə deyirlər fiziki göstəricilərdən istifadə etməmək şərtilə qrafik göstəricilərindən istifadə etmək nümayiş etdirəndə. Bu deməkdir. Disable hardware graphics acceleration. Bu deməkdir. Pen color, laser pointer color. Hə, indi nümayiş seçimi barəsində bir-iki dənə maraqlı məqamım sizin üçün ə, açmaq istəyirəm. Çox maraqlı məqamlardır bunlar əslində. Gəl göstərəm sizə. Deməli, nümayiş rejiminə keçən zaman bizim e, qələmimizin aktivləşməsi var. Yəni normalda istənilən e, rejimdə, yəni, istənilən görünüş rejimində Ctrl P düyməsi bizi çapı aparır. Yalnız bir rejim istisna olmaqla, yəni nümayiş rejimi. Nümayiş rejimində Ctrl P düyməsini sıxmaq bizim üçün pencil, yəni qələmi aktivləşdirəcək. Bir də işləyək. Ctrl P-ni tanımadı. Hə, indi tanıdı. Gəlsən artıq qələm aktivləşir. Ctrl P. Başqa rejimlərdə bizi çap aparır. Ondan əlavə, qələmdən əlavə bizim bir də lazerimiz var. Lazerimizi də belə aktivləşdirə bilirik. Onu klaviatura ilə dedimdə, əgər burdan seçib aktivləşdirmək istəmirsənsə, Ctrl bir də mausun sol düyməsini eyni anda sıxılı saxlamalısan. Qələmin rəngini də düzdür, burdan də redakt edə bilərəm, amma lazerin rəngini yalnız bayaqçı yerdən, yəni setup slide-sonun içindəki bu bölmədən. Həm qələmin, həm də lazerin rəngi dəyişməyə olur. Qələmin rəngini yaşıl rəng Lazerin rəngi də isə göy rəng kimi dəyişirəm. İndi gördüyünüz kimi biz qələmimizi aktivləşdirən zaman yaşılla yazmış oluruq, lazerimizi aktivləşdirən zaman isə göy rəngdə göstərmiş olur. Yəni bu da belə bir məqamdır. Ondan əlavə nümayiş zamanı nə kimi bizim klaviatura düymələrimiz var. Bəziləri biraz ə, belə deyim, ə, bəlkə də heç vaxt istifadə eləməyəcək, amma deməkdə fayda var da. Control P dedik qələmi aktivləşdirir. Control minus sol düyməsi ilə nümayiş zamanı lazeri aktivləşdirir. Ondan əlavə nümayiş zamanı ekranı qapqara qaraltmaq üçün B düyməsini sıxırıq klaviaturadan. Black deyirsən? Təzədən B düyməsi vuruldu alaqət. Və ya xoq ağ ağ bağ ağartmaq üçün W düyməsini vururuq bu da bir maraqlı amildir. Və yaxud da slaydların nümayiş olunmasına vaxt qoymuşuq. Kimsə bizim üçün dəyişməyəcək də. Biz də mühazirəni danışırıq, kimsə bizə sual verir. Dedi ki, bir dəyən suala zəhmət olmasa cavab ver. Biz bilirik axı bizim üçün dəyişən olmayacaq. O zaman slaydın nümayişinə pauza vermək üçün space bar, yəni probel düyməsindən istifadə olunur. Bu da belə bir düymədir. Ondan əlavə deməli olduğum hansı qaldı? Sizə yadımdan çıxan oldummu? Dərsən olmadı, hə. Bir də belə bir məqamı sizə diqqətinizə çatdırım. Bu da maraqlı məqamlardan biridir. Slaydları birinci bunun üçün nömrələməliyik. Gəl nömrələyək. Insert tabından da bilirsiz. Burada 3 dənə bölmə var. Üçündən də nömrələyə bilərik. Biz başlayaq nömrələməyə slaydları. Slide number, apply to all. Hamısını nömrələyədik. Gə görsən. İndi biz hal-hazırda 3 nömrəli slaytdayıq. Düzü? Slaydların nümayiş olunması zamanı mən klaviaturadan 6 və enter düyməsini vururam. Gedir 6-cı slayda. Demə slaydların nümayiş olduğu zaman go to da bir növ bu. Yəni misal üçün mən 9-a getmək istəyirəm, 9 enter vururam, keçir 9-a. Amma 9 enter vurandan sonra biz 9-a gəldik. O slaydın üzərində malumun sağ düyməsini vuranda axı kontekstual menyu açılır. Ordan da əmrlərimiz var. Next, yəni 9-dan 10-a keç. Previous, 9-dan 8-ə, bundan öncəkinə keç. Last viewed, axırıncı harda olmuşuq? 6-da olmuşuq, düzdür? O qaydırır 6-ya. Aydın oldu? Deməli üzərində malumun sağ düyməsini vuranda belə bir keçidlər də eləmək olar. 6-dan əvvəl artıq olmuşuq, 3-də. Aydındır? Bu bunu göstərmək üçündür. İndi mən bir dənə situasiya danışım, ev tapşırığında belə sual da salmışam. Biz olsun mən 3-dəyəm. 12 və enter vururam. Biz bizim üçün aparır bizi 12-ci e, slayda. Və indi mən olsun sağ düyməsini vursa, last viewed əmrini volsam, nə olacaq səncə? Hansı slayda gedəcək? Qaydacaq üstə. Bəli, bunu yəni testdə düşəndə biləsiniz ki, vacibdən çıxa biləsiniz. Və salam bu proses də bu şəkildədir. Davam edirik biz növbəti məsələ ilə. Ə slayt şouda bax bu setupun içində hələ çıxa bilməmişəm gördüyünüz kimi digər əmrlər var bir 2-nə burda. Nümayiş olunma forması var burada. All, yəni hamısını nümayiş etdir. Nəçə slaydınız var? 14 slayd, hamısını nümayiş etdirəcək. From to nə deməkdir? Yəni müəyyən interval daxilində göstər. Müəyyən interval nədir? Məsəl üçün 14 slaydın mən istəyirəm 5-ci slaydından ta ki 10-cu slaydınə qədər nümayiş olunsun. Yəni burada 5-dən 10-a qədər heç bir istisna ola bilməz. 5 6 7 8 9 10. Müəyyən interval bu deməkdir. Bir də custom var. Onda bayaq dedikdə o AI savaşları söhbətində dedik ki, bir neçəsini seçib onlar nümayiş etdirə bilərik fərdi. Advanced slide nə deməkdir? Əslində çox önəmli bir bölümdür bu. Deməli slaydlara sən öncədən vaxt effektləri verməsən ki, məsələn 3 nömrəli slayd ekranda 5 saniyə qalacaq. Amma sən istəsən ki, o vaxt effektləri nəzərə alınmasın, elə sən onu əllə çevirəsən. O zaman manual seçirsən. Yəni slaydların birindən digərinə keçməsi, əvəz olunması əllə yaxud vaxtla olsun. Onu göstərə bilərsən. Aydındır? Bəli, bəli. Belə bir məsələdir elə bu avtomat qravitkadır, bu da çəkdir. Nədir lan? Mexanikadır. Assalam. Bu məsələni burdan yenə çıxdırıq. Lazım olan məsələləri dedik. Bunlara da ehtiyac yoxdur, bunları bağlayırıq. Keçirik bu birsə əmrə. Hide slide. Slaydın nümayişdən gizlədilməsi. İndi 4 nömrəli slayda diqqətli ol. 4 nömrəli slaydın 4 yazısının üstündə görəncə bir dəyişiklik baş verəcək. Üzərindən xətt çəkilir, belə soldan sağa çarpaz xətt çəkilir və özü də solğunlaşır. Bax biraz da yaxınlaşdıram, biraz da yaxınlaşdıram. Görürəm ki, görə bilmirsən. Əziyyət çəkirsən. Bax indi fikirlə. Sən 2 nömrəli slayda diqqət et. Seçmişəm. Hide slide. Slayd gizləndi. Yəni solğunlaşdı, elə bil ki, kəsmişəm bunu. Eyni zamanda da üzərlənə belə bir xətt, çarpaz xətt çıxdı ortalığa. Deməli bunun ıı, səbəbi nədən ibarətdir? Yəni bu zaman nə olacaq? Nümayiş zamanı 1-ci slayddan 3-ə, 3-dən də 5-ə keçəcək. Yəni 2 və 4-ü nümayiş zamanı göstərməyəcək. Gə bunu ayanı göstərək görə olur yoxsa olmur. Bax mən 1-ci slayddayam. Keçirəm 2 olmalıdı axı, birbaşa 3-ə keçir. Çünki 2-ni nümayişdən gizlətmişəm. 3-dən də keçir 5-ə. Halbuki 4 var idi ortalıqda. Ayandır? Bu əmrinin də təyinatı budur. Ha, hə, növbəti əmrimiz nədir bizim? Rehearse timing. Rehearse timing nə deməkdir? Yəni slaydın öncədən təyin olunmuş vaxtla idarə olunması. Təkrar edirəm. Slaydın öncədən təyin olunmuş vaxtla idarə olunması. Bu zaman nə baş verir? Biz də lap birinci slayddan başlayır nümayişə. Bu zaman sol yuxarı küncündə belə bir pəncərə çıxır ortalığa. Pəncərədə baxırsan, burada saniyələr gedir. Yəni sabahları sənin üçün prezentasiyanı re이션 olmayacaqsa, sən özün evdə məşq edirsən. Desən ki, ha, hə, bu slayddan 11 saniyədən çox danışmaram. Keçirsən. Növbətsinə. Yenə başlayırsan özün üçün danışmağa. Desən ki, ha, hə, bundan da maksimum mən 4 saniyə danışıram, bundan çox danışmaram. Keçirsən növbətsinə, növbətsə və bu şəkildə axıra qədər davam edir bu. Və sonda işin bitəndən sonra burada X düyməsi var. Burdan çıxırsan. Çıxandan sonra qaldığın yerə qaydırsan, yəni hansı hansı görünüş rejimində idinsə, o görünüş rejiminə qaydırsan, amma istəyirsən ki, görəsən də hansında nə qədər vaxt sərf eləmisən. O zaman hara getməlisən? Hara gedirsən? detsən slayt sort rejiminə. Slayt sort rejimində nə görsənir? Slaydın nömrəsi, ona animasiya effektinin tətbiq olunduğunu göstərən ulduz işarəsi, əgər varsa, və bir də slaydın ekranda qalma müddəti, yəni ona təyin olunmuş vaxt görsənir. Deməli, təsəssəl sual düşsə sənə, slayda təyin olunmuş vaxt hansı görünüş rejimində görsənir? Deyirsən, slayt sort rejimində. Əla. İndi bir də burada rehearse timing-dən sonra record var. Record nə deməkdir? Yəni prezentasiyanı həm vaxt keçsən, yəni həm həm də plusda sən öz səsvidə əlavə elə bilərsən ona. Plus öz görüntünü də, videonu da əlavə elə bilərsən ona. İndi biz daxil olur rekord bölümünə. Bax belə bir proses baş verir ekranda. Siz görmürsünüz o formanı, hal-hazırda yəqin ki Zoom izləyiciləri görür. Belə bir fraqment baş verir ekranda. Belə bir vəziyyətdirsə, çevirib istədə göstərəm. Çox çevirə bilmirəm, görüntü gedə bilər. Hə, belə bir prosesdir. Və bu zaman ekranın sağ aşağı küncündə video işarəsi var. Video işarəsini mən aktivləşdirəndən sonra artıq mənim ekranda sağ tərəfdə videom çıxır. Çox belə ekstravaqant video çıxdı. Qoy seleyim. Şey bu ekranı tutum qoy. Hə, hər nəsə. Sözümüz o deyil. Ə, və burdan sol yuxarı küncə rekord düyməsi var. Rekord düyməsini vurandan sonra artıq video formasında çəkiliş gedir. Həm də mənim səsim yazılır. Və bu video bitəndən sonra, yəni dayandı, mən düşündüm ki, hə, bu qədər kifayət eləyir. Və stop düyməsini vururam, X ilə də məsələni bağlayıram. Və fikirləşsən, bu zaman nə baş verəcək? Ekranda indi görəcəksən. Ekranda video çıxır, ə, yəni qırağa və həm də səs çıxır. Bu deməkdir ki, prezantasiyanı biz çəkə bilərik, həm öz balaca videomuzu ora yerləşdirə bilərik, həm də səsimizi yaza bilərik. Plusda elə bir variant var ki, sırf ancaq səsimizi yazaq, yəni heç videoya ehtiyac yoxdur. Yenə də eyni pəncərəyə daxil oluram. Bu dəfə kameranı bağlı saxlayıram və ancaq səs aktivdir. Və mən başlayıram danışmağa, slaydı izah etməyə. Yəni slayd vaxt gedir, slaydın birindən digərinə keçsə zaman vaxt gedir və eyni zamanda da mənim səsim də yazılır o tərəfdən. Və yenə də biz dayandırandan sonra bu dəfə ekranın sağ aşağı küncündə, slaydların sağ aşağı künclərində bax belə bir dinamit işarəsi görünür. Görsən? Bu dinamik işarəsi başqa harda görmüşdük biz? ə insert lent tabının içərisində media lent qrupunda biz səs əlavə edəndə də bunu görə bilmişdik. Yadınızdadır səbəb, o zaman onu da görmüşdük. Bu da belə bir məqamdır, amma fərqləri var. Əgər testdə sənin qəlbədirsə ki, hər slaydın aşağısında görsənir, o zaman deyirsən ki, rekord eləyəndə. Amma deyəsən ki, bir slaydın aşağısındadır. Ha, hə, o zaman artıq məsələ fərqlidir. O zaman orada təzad yaranır. Nə bilim ki, hansıdır. Onda başqa şərt verməlidir. Belə bu məsələni də yunaşdırdıq. Bir də nümayiş zamanı səs effektlərini gizlət göstər, bu video söhbətindən gedir də, vaxtları gizlət göstər və media kontrol düymələrini, pauzanı və falan gizlət göstərmək üçün. Və bir də nə var burada? Nümayiş olunma tipi. Biz monitorumuzu seçirik. Yəni hər hansı bir monitorda ola bilər, yəni avtomatik seçilmiş monitorda ola bilər. Bir də use it use presented view. Bu nə deməkdir? Bax, bayaq sizə göstərdim ekran qara rəngdə idi, ancaq mərkəzdə göstərdim. Özünüz də internet, kompüterdə, universitetdə falan nümayiş etdirəndə də görmüsünüz. Bəzən adamı əsəbləşdirir o. O görünüş rejimindən canı qurtarmaq istəsənsə, bu kvadratın içərisini boş saxlamalısan. Yəni bax hal-hazırda sən necə görürsənsə, bax hal-hazırda sən ekranda necə görürsənsə bunu. Mən də elə görürəm. Amma əgər bu əmri aktivləşdirmiş olsaydım, ən yəni, bu əmr aktivləşdirmiş olsam. O zaman sənin gördüyün kimi mən görməyəcəyəm. Sən tam ekran boyu görəcəydin. Alman kvadratik belə qaranlıq qıraqları qaranlıq formasında görürəm də. Və əslində bu interaktiv görünüşcüdü. Daha yaxşı idi, amma biz öyrəşməmiş yox ona. Bəzən bizim üçün diskomfort yaradır. Ona görə onu həmişə passiv saxlayırıq və öz bildiyimiz rejimdə göstərmək istəyirik onu. Belə bu tabda bitdi. Keçirik. Bir də qoy görüm bir əmr var idi. Onu göstərmək istədim sizə monitorla bağlı, resolutionu vermir bizə. Həm bu yəqin proyektorumuzun problemidir. Bu bölmədə ekranın eni və uzunluğunu göstərirdi ki, biz göstərəndə hansı keyfiyyətdə göstərək. Hə, Məsələn, 4K falan yoxdur və yaxud da 720 1080. Oradan da belə tənzimləmək olardı. İndi buradan bizim yəqin proyektorumuzun kəramətini bilir ona görə göstərilmir bizə. Yəni nə, keçirik digər tablarımıza. Digər tablarımız nisbətən yüngül tablardır. Rekord, yazılma deməkdir. Burada biz yaxınlaşdıran zaman görə bilərik ki, Hər bir əmr digər ə, lent tablarından bir növ ə, kö, alınıb də, yəni götürülüb, oğurlanıb da deyə bilərik. Rekord hansı lent tabından götürülüb? Slayd show-dan, bəli. Screenshot ekranın ani görüntüsünü əlavə etmək insert-dən götürülüb. Bax bu əmrlər də media land qruppasının əmrləriydi, yenə insert-dən götürülüb. Bu əmrlər isə PPSX bəli, PPSX genişlənməsində saxla və yaxud da export to video, yəni prezentasiyanı videoya çevir. Bunlar da File menyusundan götürülmüş əmrlərdir. İndi burada iki dənəsini göstərmək istəyirəm sizə. E, prezentasiyanı PPSX genişlənməsinə saxlayarsansa normal genişlənmədən nə kimi fərqlənər? Bax, mən PPSX kimi saxlayıram bunu iş masasında və OK düyməsinə vururam. Çıxıram burdan və həmin o PPSX genişlənməsində olan faylı mausun sol düyməsi ilə açıram. Bu zaman görsən ancaq nümayiş olunur. Yəni burada heç bir halda görə bilməzsən ki, sən e, qələmdən başqa nə isə aktivləşdirəsən, lazerdən başqa nə isə aktiv. Elə bir et ki, sən ancaq buna nümayiş etdirib birindən digərinə keçid edib baxa bilirsən. Başqa da bir şey yoxdur. Və esc düyməsini vurandan sonra nə baş verəcək? Ümumiyyətlə bu bağlanacaq. Tamamilə bağlanır. Aydındır? Deməli, əgər normal rejimdəsənsə, PPTS yenilənməsindəsənsə, bu zaman Escape düyməsini vurmaq səni heç bir halda prezentasiyanı bağlamayacaq. Fikir versən, mən Escape düyməsini vururam, heç bir dəyişiklik baş vermir, yəni prezentasiya bağlanmır. Amma PPSX genişlənməsindəsənsə, yəni sadə dillə desək, nümayiş rejimindəsənsə, bu zaman Esc düyməsi prezentasiyanı bağlayır. Yəni bunu da nəzərinizdə saxlayın. Ə, başqa nə edə bilərik? Bir də export düymədə bilirsiniz də videoya çevirmək, hansı ki, biz bunu elə faylın içində danışmışdıq. Cəsris son 2 tabımız var: review tabı və view tabı. Review tabı bizim üçün əslində yenə də doğma tablardan biridir, çünki burdakı əmrlər də bizə çox doğma gəlir. E, spelling yazı qaydalarının yoxlanması, F7 düyməsində klaviatura qısa yolu. Thesaurus sözün sinoniminin tapılması və yaxud siz o tapılmış sinonimi ilə əvəz olunması. Tech accessibility xüsusi imkanlar deməkdir. Həm fiziki məhdudiyyət olan adamlar üçün nəzərdə tutulub, həm də bizim elə özümüz üçün müəyyən rahatlaşdırma, yəni sadələşdirmə işləri apara bilərik burdan. E, search nədir bəs? Search axtarış deməkdir. Bəli, bu interaktiv axtarışdır. Çünki home daxilində olan find yalnız bu cari slaydin içərisində axtarış apara bilirsə, burada olan axtarış isə internet üzərindən də brauzerdə də axtarışlar aparıb bizə lazım olan nəticəni göstərə bilir. Ondan əlavə, Creative Language Land qrupbasına. Burada da Translate ilə seçilmiş o mətn fraqmentini tərcümə eləyə bilərik. Eyni zamanda language bölməsindən nə edə bilərik? Həm fikirsiz aç sıd lazola sözünü tərcümə elədi. Eyni zamanda language bölməsindən həm orfoqrafik, qrammatik yazıları yoxlanma dilini dəyişə bilərik, həm də ümumi interfeysin dilini dəyişə bilərik. Fikirsə mən aparır file menyusuna. Dil hazır dilini dəyişmək istəsəniz buradan seçim eləyib dəyişə bilərsən. Daha sonra new comment Bu Word-la eynidir ki, versilsə Word-də də Insert və Review olat. Bəli, Insert və Review tablarının içərisindən şərh əlavə etmək olurdu. Bir dənə Excel-də fərqli idi ki, Excel-də Insert tabları yoxdur. Şərh əlavə etmə anca Review-un içindədir. İmtahana salamışdım bu sualı demişdim, şərh əlavə etmək üçün hansı tablardan elədiyin səhflərdən biridir yəqin ki, ola səndə komment əlavə eləməkdir və bu şəkildə kommentlər görsənir. Sağ tərəfdə kommentlər zolağı görsənir. Onu göstərməyə də bilərsən və yaxud da kommentləri görmək istəyirsənsə sağ tərəfdən kommentlər zolağını aktivləşdirmək məsləhətdir. Buradan kommenti silədə bilərsən, elə yuxarıdakı hər birindən də silmək olar. Komper nədir? Müqayisə etmək deməli. Prezentasiyamızı bir balaca dəyişikliklər eləyək, sonra onu müqayisə eləyək. Bax məsələn bu slaydın içərisindən Və bu xətt keş sözünü sildim. O birsə slaydda tamamilə sildim. İndi F12 düyməsi ilə bunu təzədən yadda saxlayıb bir müqayisə aparaq. Görək bu müqayisəmiz necə bir effekt verəcək. Bax bu bu formada yadda saxladıq bunu. İndi comparer-a daxil oluruq, altsı versiyasını seçirik və merge eləyirik. Nə göstərmədi bunu? Bir də göstərəsəm. Əsək hansıdır bunlardan? Ha, hə, göstərdim. "She versus" hal-hazırda edilmiş dəyişiklikləri göstərir ki, bu slaydin üzərində, xüsusilə bu slayda düzəliş olunub. Sən nəyisə silmisən burada, xəbərin olsun deyir, onu demək istəyir. Bu birsı slaydın içərisinə dəyişiklik olub və digər slaydlardan da bu 3-ün 4-ün arasında bir slayd var idi, onu da silmisən. Aydındır? Və burada sağ tərəfdə o tək-tək göstərir ki, hansı düzəlişlər olunubdur. Və sonda da end view əmri ilə görünüşü dayandıra bilərsən. Və da bu şəkildə. Keçiril sonuncu lent tabımıza. Hə, bu bir də bunu göstərəm. Hiding kəmri yadımdan çıxmamışdı. Bilirsiniz, qələmlə Draw lent qrupasında biz slaydın üzərinə qeydlər apara bilərik. Bu Excel-də də var idi, yədiyəmişəm. View Review tərcinə axırıncı əmr var Hiding. Gizlətmək onları, silmir, sadəcə olaraq gizlədir. Delete all ink on slide, yəni slaydın üzərində olan, yəni hal-hazırda cari slaydın üzərində olan ə bu qələmlə edilmiş dəyişiklikləri silmək. Bir də var ki, delete all ink in presentation, yəni bütün prezentasiyanın vərəqlərində nə qədər qələmlə dəyişiklik varsa, hamısını silmək. Aydındır? Bu bunun üçündür. On slide cari slayd, on presentation in presentation isə bütün slaydda bu prezentasiyanın içində olanları hamısını təmizlə deməkdir. Bu da belə bir şəkildə. Sonuncu lent abımıza gəlirik, view lent tabı. Demişdi ki, görünüş rejimlərimiz var. O görünüş rejimlərimizdən beş görünüş rejimindən üç dənəsi aşağıda görsənir. Əslində deyə bilərik 4 dənəsi yerləşir, bilirsən nəyə görə? Çünki normal rejiminin üstündə mausun sol düyməsini bir dəfə vuranda bizi outline rejiminə aparır bu. Əgər istəsək Yəni bir dəfə mausun sol düyməsini vuraanda aparır. Əslində o normal görünüş rejiminin içində idi əvvəllər 2011 versiyasında dəyişikliklərlər onu. Yəni bəzən yəni deyə bilərik ki 4 dənəsi görsənir burada, amma bu 4-cü deyil də. Bu nümayiş rejimi yerində dediyimiz öz yerindədir. Amma hələ üç dənədirsə daha yaxşıdır, da? Hə? Görək ki bizim Dövlət İmtahan Mərkəzinin kitabında onu necə yazacaqlar, amma biləsiniz ki mausun sol düyməsini vuraanda normal rejim outlain rejiminə keçir. Bir dəfə də üzərinə mausun sol düyməsini qayıdırdı ala. Normal rejiminin hansı funksiyaları var? Normal rejim o rejimidir ki Bu rejimdə slaydlara redaktə eləmək olar. Slaydlar zolağını görə bilərik bu rejimdə. Və əlbəttə ki, lent ablarda öz yerindədir. Outline view-da nə görə bilirik? Demişdi ki, slaydların ancaq yazı tərkibini görə bilərik. Əgər lazımdırsa, qeydlər apara bilərik slaydların yazı tərkibinə. Slide sorter rejimi, slayd çeşidləyici rejimdir. Slaydları qrup şəklində silmək, kopyalamaq, köçürmək üçün nəzərdə tutulub. Eyni zamanda Bu rejimdə nə görsənirdi? Bayaq dedik, slayda tətbiq olunmuş animasiya effekti varsa, onun ulduz işarəsi ilə göstərilməsi mümkündür. Ondan əlavə, slayda tətbiq olunmuş vaxt effektləri, yəni vaxt təyin olunubsa, aşağısında görsənir. Nömrələnməsi görsənir. Bir də hansısa slayt dizlədilibsə, yenə bu rejimdə müəyyən işarə ilə üstünə çarpaz xətt çəkilməklə göstədilir. Növbəti rejimimiz Notes Page rejimidir. Bu da qeydlər rejimidir. Slaydın özünü redaktə etmək olması da onun altındakı qeydlərə məyan redaktələr eləmək mümkündür bu rejim vasitəsilə. Reading view isə oxu rejimidir, vərəqləyərək bir slayddan digər slayda keçərək nümayiş etdirə bilərik. Bu da belə bir görünüş rejimidir. Keçirik master view. Bunlar usta rejimləridir, hansı ki bu rejimlərin köməyi ilə daha oxunaqlı slaydlər hazırlaya bilərik. Slide masterin köməyi ilə dediyim kimi daha oxunaqlı, daha belə beləlikdə daha çox səviyyəli slaydlar hazırlamaq olar. Bizə burada nümunələr verir. Nümunələrin köməyi ilə elə bilər. Hətta slide master kontekstual tabı da açdır və istədiyimiz zaman bunların köməyi ilə biz onu yarada bilərik. Belə ustalar rejimlərindən yenə də handout master və notes master var. Hansı ki, handout master bir vərəqin içərinə bir neçə slayd çap olunarsa, hansı formada görsənər, onu göstərir və biz slaydı çap eləməmişdən qabaq bu seçimləri eləyib, yuxarı, aşağı, halon titullar əlavə eləyə bilərsiniz, vaxt, tarix və nömrə əlavə eləyə bilərsiniz. Bu rejim bunun üçün nəzərdə tutulub. E, nəhayət, bir də notların daha da çox səviyyəli olması üçün Notes Master görünüş seçimi var. Bu görünüşlərdənə sual düşmür, amma yenə də bilmək lazımdır ki, bunlar da ustalar rejimləridir. Rula nədir bizdə? Rula xətt keç deməyidi, yəni xətt keçinizlərini göstərilməsi. Bu bölümləndir grid lines, tor xətlərini izlədib göstərməsi. Bir də burada qaydı var. Qayd nə deməkdir? Simmetriyanı qorumaq üçün nəzərə alıb bir neçə qrafik təsvir əlavə edən zaman qayd bələdçisi deməyə axı. Bizə şərait yaradır ki, onları simmetrik şəkildə yerləşdirək. Məsəl üçün biz burada bir neçə eynisini əlavə edək də. Bundan 4 dənə əlavə edirik. Control C ilə kopyalayıırıq. 4 dənəsini əlavə edirik. 4 dənəsini belə simmetrik şəkildə yerləşdirə bilərik və yaxud da bu qaydləri yuxarı aşağı aparıb yenə də simmetriyamızı öz istədiyimiz formada qura bilərik. Yəni bu əmrin təyinatı bundan ibarətdir. Ondan sonra bizim nəyimiz var burada? Notları göstər. Birsək aşağısında notlar var. Notlar qeydələr eləyə bilərik. Notları gizlədət göstərməkdir. Yəni onları lazımdarsa gizlədib otar yəni saxlaya bilərik. Qaldı ki Zoom lent qruppasısı. Burda nə görürüz Zoom lent qruppasında? Burda biz yaxınlaşdırmamızla bağlı maraqlı məqam var. Bilirsiniz ki, biz Zoom bölməsində daxil olub faizimiz var da, 10%-dən 400%-ə qədər artırb azalda bilərik. Fit to window nə deməkdir? Slaydın neçə faizdə olmağından asılı olmayaraq onu ekran ölçülərinə uyğunlaşdırır. Burda hər hansı bir faizdən söhbət getmir. Kəskin də görürsüz, kəskin də ki slayda 54% yığılsa, bu gün 59% yığılır. Yəni slaydın ölçülərinə uyğun şəkildə dəyişir bu məsələ. Slaydın nümayiş olunması hansı rəngdə olsun? Bax, rəng rejimləri dəyişir də burada. Bu rəngli rejimdir. Grayscale var, ağ, qara və boz rənglərin çalarlarında göstərmək. Bir də sırf ağ-qara rejimdə göstərmək. Bu zaman hətta black and white, white tabı da açılır. Burdan da biz istədiyimiz rəngləri bu, bu şəkildə redaktə edib göstərə bilərik. Yəni hansısa bir faygli seçimlən. New window ona deməy idi. Yadımızdadır, yəqin biz ofis proqramlarını birinci dəfə də elə keçdik. Demişdi ki, cari sənədin Word-də, cari kitabın Excel-də, burada da cari prezentasiyanın bir növ duplikatını yaradır. Yəni elmi dildə desək, cari prezentasiyanı yeni səhifədə açır eynisini. Görsən, eynisini yaratdı. Yuxarısında 2 yazılmasından da bilirsən ki, bu artıq o eyni deyil. Digər əmrimiz nədir? Range all bütün aktiv powerpoint sənədlərini ekranda göstərir. Bu yan-bayan da ola bilər, üst-üstə də ola bilər. Və hətta burada ə, belə bir əmr də yerləşdirilib, kaskad, yəni pilləvari formada da göstərə bilərsən. Hər iki halda nə edir? Bütün aktiv prezentasiya fayllarını ekrana gətirir, onları ekranda göstərir. Növbəti əmrimiz move to split əmridir. Əslində bu əmr nəzərə tutub ancaq biz slayda bölmələr əlavə edəndə, bilin ki, də bölmələr əlavə etmək üçün section bölməsi var bizdə. Bölməri əlavə etdiyimiz zaman bu əmr aktivləşir və move to split təmiri ilə o bölmələrin yerini dəyişdirir. Çəksən, mən mənim mausum burada olduğu halda gətirib bura göstərdi ki, bölmələrin yerini dəyişdir və yaxud bölmələri parçala. Bu əmrinin təyinatı bundan ibarətdir. Və nəhayət son iki əmrimiz switch window. Switch window-nun arrange all əmrini bəzən tələbələr qarışdırır. Arrange all o deməkdir ki, bütün aktiv powerpoint sənədlərini ekranda göstər, özlərini göstər. Amma switch windowna deməkdir, aktiv powerpoint sənədlərinin adlarını siyahı şəklində göstər. Ki görəsən, burada adları görsənir, orada özləri göstərilir. Macros bəs nədir? Macroslar, nə işə yaradır macroslar? Tez-tez istifadə etdiyimiz əmrləri bir düymədə qruplaşdıraraq onlardan tez, yəni rahat istifadə etməyimizi asanlaşdırır. Aktiv macrosların siyahısına baxmaq üçün nə etməliyik? Bu zaman isə biz alt+8 düyməsi vurmalıyıq. Kontekstual tablardan isə çox danışmağa ehtiyac yoxdur. Kontekstual tablarımız əslində eynidir, amma bir-iki dənə fərqli kontekstual tablar da var. Burda qeyd eləyirəm sizin üçün. Elə PDF-də də qeyd eləyəcəm. Kontekstual tablara baxmaq üçün biz e, burdan e, dadəsu bir də göstərəm onu. Biraz sürətli keçdim o, o üzündən. Faylın içərisindən biz daxil oluruq Options bölməsinə. Burada da bölmümüz var bizim. Customize Ribbon, yəni lenti fərdiləşdir. Orda Tool tabs, yəni alət tabları, mənim iş zamanı ortalığa çıxan çat tablardan danışıram. Və burada qeyd olunub. Smart Art əlavə olunduqda Smart Art Design və Format açılır. Diaqram əlavə olunduqda Chart Design və Format açılır. Bunlar Word-dəki eyni pəncərələrdir, onları daha göstərmirəm. Drawing, yəni qələmlə nəsə yazanda Shape Format açılır. Eyni zamanda qələmdən də əlavə burada ə, nə əlavə edəndə, həndəsi fiqurlar əlavə edəndə Shape Format açılır. Şəkil əlavə edəndə Picture Format açılır. Bu aydın da hamımıza. Zoom o xülasə əlavə elə bilirdi insertdə yadınıza gəlirsə indi gör göstərəm. E, xülasələr əlavə eləmək lazım olanda, yəni bir neçəsini belə xülasə formasında biz göstərmişdik, yadınızdadırsə. Bu zaman onları ekranda göstərirdi və burdan e, biz əlavə olaraq üzərlərində işləyəndə Zoom bölməsi açılırdı. Oradan da müəyyən onlara vaxtlar təyin eləyə bilirdik və yaxud da o şəkilləri redaktə eləyə bilərdik. Zoom nə üçün idi? Dedik xülasəyə baxmaq üçündü və e, istədiyimiz zaman, yəni nümayiş zamanı göstərdiyimiz zaman hər-hər biri ayrılıqda bir link formasındadır və mausun sol düyməsini vuran kimi yaxınlaşdırıb həmin slaydı bizə göstərirdi. Belə bir xülasə idi, maraqlı bir əmri idi o da. Və o zaman xülasə olanda zoom açılır. Demək ki, onu göstərmək istədim sizə. Ondan əlavə nədən söhbət gedir burada? Kontekstual tablardan bizim bilmədiyimiz, yaddan çıxdığa ə yeni bir şey üstə model Word-də var idi, var idi bu da. Hə. Audio və video əlavə eləyəndə 2 dənə əlavə əmr çıxır. Audio format və playback. Elə video əlavə eləyəndə də onlar çıxır. Equation-ı da izah eləyəcəm, sən məsələn hələ yığışdıracağam burdan. Deməli bax biz bir mahnı əlavə eləyək. Ondan sonra göstərəm sizə də orada hansı təbəcələr. Və audio əlavə etdiyimiz zaman, dəvəs olsun bizdə maraqlı videolu mahnılar da var burada yer gelmişkən bilirsiz. Məsələn üçün belə bir mahnı əlavə elədik və bu zaman audio formatla playback çıxır. Audio format bizə nə deməkdir? Bu işarə var ya bizim burada. Bu işarəni fərdiləşdirmək üçündür, onun qıraqlarının rənglərini dəyişmək üçün filan. Belə bir şeydir. Yəni bu dinamik işarəsini fərdiləşdirmək üçün nəzərdə tutulub, onun rənglərini filan qaydasına qoymaq üçün, belə bir formaya gətirmək üçündür. Playbackdəki onun içindəki mahnını dəyişmək üçün. Onun sıdadakı o musiqanı kəsə bilərsən, trim eləyə bilərsən və ya da play eləyə bilərsən, baxa bilərsən. Yəni bir növ yəni bulara çox əlavə bulara danışmağa ehtiyac yoxdur. Bilirsən ki, video və audio əlavə eləyəndə audio format və ya da video format, bir də playback əlavə tabları açılmış olur. Məsələn, demək olar ki, PowerPoint-lə bağlı bizim deməli olduğumuz hər şey dedik ki, onun açıldıdı.